Möhkem ol asker. Sevdiğin kızı başkasına verirler. Hadi sen fıçırtma, indi seni kaçırdacağız. Lan sizde kişi var. Ağzını da açık mısın? Sen ona sözlerine benim kızlarına demişsin. Ama ben kesinden anadan olan adamım ana. Ben bu dünyaya gelende birinci fıçak dönmüşüm, sonra anamı. Ayten'i kaçırdılar, Ayten'i kaçırdılar. Ayten! Hanımlar varakla. Kimisiniz onunla kimi tenteranla. Özümüze günahlayını kız kaçırdılar. Hala deysen dey, bir de o Bentley'e değme. Sürey sür sen sür, az gitti yetimgesine değdi. Anteni kaçırtmışuk. Hardadır? Lıtık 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 lıtık. Kız kaçırtma 3, 20 Dekabr'dan. Kino tiyatrlarda. Davay gitti ye. Ay sağ ol, Ali siz. Şey kimdi ha? Ha? Kimdi deyirəm? O kimdi ki sen onu döyürsən? Ve niye döyürsən? O kimdi ki senin ananı şantaj edir? Ülker'in atası. Onun atası da var. Ne yoktu? Sapsağlam kişidir. Gözümə bax. Onun sənin ananla nə alış-verişi? Ha? Onun sənin ananla nə alış-verişi? O sənin ananı niyə şantaj eləməlidir? Atası qıza zülm eləyirmiş. Anam da ona pul verib ki, qız bizdə qalsın. Evin aparmasın onu. Bax buna ancaq sənin ananın ağlı çatar. Sənlə hansı dildə danışım ki, məni başa düşəsən? Mən Ülkərin həsini vermişəm. Etiraz elə bilmərəm. Edərsən. Pulu götürsən, edərsən. Məni məcbur eləyirsən, ey. Başqa çarəm qalmır. Vaxt itirmə. Məsələni həll elə, mənə xəbər elə. Yaxşı. Açıldı. Bir tərəfdən pullar, o tərəfdən də elçin evli çıxır. Rəşid, nə olar ürəyindən gəlməyənləri dilivə gətirmə. Mənim ürəyimdəkiləri məndən yaxşı biləcəksən, hə? Hə, bilirəm. Bilirəm ki, sən də məni mən səni sevdiyim qədər sevirsən.
Mən Ofeliyadan da ayrıla bilmərəm. Ofeliya axı səni necə heç nə olmamış kimi qəbul edə bilər? Ağlım kəsmir. Çünki o da ailəsini sevir. Həm də dedim axı, özümü ona bağışlatırdım. Nailə, uzatmayaq. Sənki səndə, mənimki məndə. Mən sənə xoşbəxtliyi arzu edirəm. Rəşid, mənim xoşbəxtliyim elə sənsən. Mən xoşbəxtliyimdən əl çəkən deyiləm. Heç vaxt. Sən mənim olacaqsan, Rəşid. Başqa yolu yoxdur. İndi mənim bacım ülkərdi. Ana, sən mən burada gözlə, mən gedim çörək alım, gəlirəm, yaxşı? Yaxşı, gözləyirəm. Hə, gözlə, gəlirəm. Səndən nə əcəb, ay qızım? Burada nə inirsən? Ülkərə baş çəkməyə gəlmişdim. Ha, Ülkər tükana getdi, indi gələr. Çoxdandır burada yaşayırsınız? Hə, bura gəlin gəlmişəm. Həmşə burada tək qalmışsınız? Başa düşmədim. Yəni, tək ailə burada siz olmuşsunuz da? Hə, qaynanamgilə rayonda qalırdı. Gəl içəri, Ülkər indi gələr, gəl. Yox, tələsirəm, başqa vaxt gələrəm. Ülkərə gəlməyimi deməyin. Anamdan küsüb deyə sonra mənlə də danışmaz. Özüm onunla danışacağım. Yaxşı. Hansısa bir kişi mənim arvadımı şantaj eləyir, arvadımsa bunu mənə demir. Necə başa düşək buna, hə? Sənin başın qarışıq idi, mən də istəmədim səni qatın bu söhbətlərə, ona görə. Mən sənə pulu ona görə vermirəm, sən onun haviyyə soğurasan, zibil kimi səpəliyəsən, ona buna verəsən. Əmsi zülüm verirdi də o qıza. Yazdığım gəldi, neyniyim? Yalan danışma. Əmisi. Mən bilirəm ki, o kişi onun əmsi deyil, atasıdır. Onun atası yoxdur. Doğrudan. Bəs o kimdir? Balqabaqdır, hə? O boyda kişi yoxdur. Bilmirəm, deyir də əmsiyəm. Elə Ülkər də dedi ki, əmimdir. Görürsən, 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 nə fırıldaq qurublar, nə kələk açıblar sənin başına. Sonra pul qoparırlar, ey pul! Üzümə bax. Bir də məndən nəyisə gizlətsən, sənin o dilini dibindən kəsəcəm ki, bir də heç vaxt danışmayasın. Deyə bildin? Ona məcbur oldum dedim. Mən səndən xahiş eləmişdim ki, ona işini demə. Evimizdəki bütün bu söz-söhbətlərin hamısı o küçə qızına görədiyi xəbərim var. Yox.
Bütün bu söz-söhbət söz saxlaya bilməməyimizə görədir. Satdın məni pula görə atana, Mən ailədən ayrıldım. Xahiş edirəm, şəkilləri pozun. Sənə mesaj gəldi. Anamdır. Baxmada darıxıb onunla yazışırdım elə. Baxmaq deyiləm ki, şəkilləri pozum. Ayrıldın lap yaxşı. Bir dənə vaxtsa sən onun yanında görsəm, şəkillər Ofeliyada olacaq. Bu vaxta qədər necə danışmayıbsan sən? Bundan sonra da danışma. Nə olar, siz də danışmayın da. Nə? Mən sənin əmrinlə oturub durmalıyam. Bilirəm, mən böyük bir səhv eləmişəm. Sadəcə qorxurdum ki, Ülkər mənə inanmaz. Mən itiləyə gözüm qabağımdan. Ülkər riyəsiz deyil. Yox, mən elə demək istəmədim. Yəni, sadəcə istəyirəm ki, hər şey Ülkər mənim dilimdən eşitsin. Xahiş edirəm sizdən. Heç də danışmayın da ondan. Aa, İlkin, nə yaxşı gəlmişsən? Təhməz dayı ilə danışırdıq. İcazə almaq istəyirdim ki, bəlkə gedək kinoya baxıq. Yox, olmaz. Necə məsləhətdir? Sağ ol. Ata, niyə elə dedin? Ay qız, qonum qonşu nə deyər? Hə? Hələ nişanzad olmuyor. Bilinmir olacaq, olmayacaq. Bu nə deməkdir? Başına düşmədim. Az, adam yatır. Sabah başına nə gələcək bilmir. Keç, gəl görüm. Keç. Əzizim, sən çox düz deyirsən, həftə sonu gedib dincələk bir yerdə. Hətta uşaqlardan ananın yanında qoya bilərik.
Hə? Mütləq. Aa, Nailə. Necəsən? Yaxşı, abla. Sən necəsən? Sağ ol. Ofelə, mən gedim, Yusif mənimlə icazə alım, gəlirəm. Hə, əzizim, get. Sən necəsən, Ofa? Mən də gördüyün kimi. Əla. Hə, nə bilim, görünüş adamı anlada da bilər. Mən olduğum kimi görünənlərdənəm. Eşitdim, Rəşidlə gəzməyə gedirsiniz. Düz eşitmişsən, gedirik. Rəşidin öz istəyidir. Rəşidin bütün elədiklərinə göz yumursan da, hə? Rəşid göz yumulası neyniyib ki? Heç nə eləməyib axı, yox? Ofa, mən sənə deyə bilmədim. Sizin də keçən dəfə fərqinə görə səndən çox üzr istəyirəm. O sırqaların itməsinə görə bizə az qala oğru deyəcəkdin, onu deyirsən? Narahat olma, mən sırqaları tapdım. Amma fikirləşirəm ki, onlar məndə qalsa yaxşıdır. Onlar mənim seçimim idi. Nailə bacısının seçiminə görə. Əgər Ofeliya ona xəyanət elədiyimizi bilirsə, niyə heç bir reaksiya vermədi? Bəlkə Rəşid ona heç nə deməyib? Fidan. Bayaqdan bir yerdə oturmuşuq, hələ də bir kəlmə danışmamışıq. Olanları fikirləşirəm. Amma hələ də qəbul edə bilmirəm. Olanları fikirləşməyin. Mən sənə dedim ki, gəl bir yerdə araşdıraq. Mən də sənə kömək edəyim. İlkin araşdırılası bir şey qalmadı. Mən hər şeyi öyrəndim. Nə öyrəndin? Anamın bütün dedikləri düz imiş. Bir ana öz doğma qızını yad oğlana dəyişib. Fidan, bəlkə bu addımı atacaq başqa səbəblər olub. Bəs yaxşı, bacınla bağlı nəsə öyrənə bildin? Hə, öyrəndim. Onda niyə pis olursan, hə? Həmişə istəmirdim, bacın olsun. Sevin də. İlkin, bilirəm, mənim keyfimi açmaq üçün belə deyirsən. Amma anamın bu elədiyi... Mən ailəmə yaraşdırmadım bunu. Bəzən ailəyə yaraşmayan elə hadisələr olur ki, adam utanıb, ölüb yerin dibinə girmək istəyir. Amma sonra... Amma sonra fikirləşirsən ki, səhvi ilə də, düzü ilə də sənin ailəndir. Sonra peşman olmayasın deyə. Çalış,
Evdekilerin yanında ol. Kınama. Ürəyim darıxdı. O səhərdə oturub yazı yazırsan. Deyirəm, bəlkə kinoya gedək, ya? Məsələn, mənim bağışlam, mən heç yerə gedə bilmərəm, işim çoxdur. Məndən vacib nə işin ola bilər? Müsabiqəyə hazırlaşıram. Bu müsabiqə mənim üçün çox vacibdir, Nəsimi. Doğrudan. Onda sənə uğurlar arzulayıram. Sağ ol ki, məni başa düşdün. Mənim kimi başa düşən kişini günün günorta çağı çırağla da axtarsan tapa bilməzsən. Yaxşı da. Sofiya, bir dəqiqə, bir dəqiqə. Məsələn, Sofiyanı götürüm, aparım. Hə. Qışqırım, sənə mani olmasın. Gəl görüm. Ay, sağ ol. Oğullar. Sağ ol. Dünən atam çox əsəbi idi, ona görə icazə vermədi. Nəsə demədi sənə? Yox, heç nə demədi. Soruşdum, niyə qoymadın, dedi, qohum qonuşu var. Bizim də nişan olmayı bax hələ. Nişan demişkən, bu nişan barədə səndən heç nə soruşmadı? Heç nə demədi? Yox, nə deməli idi ki? Əslində, bu barədə mən danışmaq istəyirəm. Amma bilmirəm necə danışım. Elçin, mən hər şeyi bilirəm. Heç nə demək. Bilirsən, bu həyatda mənim üçün əsas vacib olan insan sənsən. Xonça, üzüyü, hamısı boş şeylərdir. İnanırsan, üzüyüm gümüş olsa da bəsindir. Əsas sənin kimi dürüst insanın üzüyü barmağında olsun. Sən 100% ofer edimsən ki, bir sevgili. Nailə, dünən dedim, axı danışmışam. Nə bilim? Sonda niyə heç bir reaksiya vermədi? Nə bilim? Alçaltmadı məni, heç nə demədi. Nailə, mən Ofeliya ilə danışdım, o da məni başa düşdü. Əgər sənə də nəsə deməyibsə, deməli bu mövzuda üzləşmək istəmir. Yox, axı, belə eləməyə normaldır. Ən azından biləndən sonra mənə yuxarıdan aşağı baxmalı idi, mənə alçaltmağa çalışmalı idi, əsəbləşməli idi. Axı, belə eləmək ilə özü-özünə alçaldır. Nailə, sən də sus. Ofeliya nəsə deyib, ürəyi bulandırma. Əgər o bizi bilə-bilə ürəyi bulanmayıbsa, bundan sonra çətin nəsə onun ürəyini bulandıra. Ailənlə vəziyyət necədir? Evi əlimdən alandan sonra xəbər çıxmayıb onlardan. Onları demirəm. Nadir gülü deyirəm. Əslində o gün qaynım arvadın gördüm. Salona gəlmişdi. Biraz elə ayaqüstü söhbət elədik. Sən onlardan uzaq dur. Yaxşı?
Neden yadıma düşür? Onda başlarım kıskanma. Siz eve davet olmasa hareket edemediniz ki. Ben gelmişim ki biz bu nişanın vaxtında danışıp görelim. Tələsmə. Ben hala bu olanları götürüp eləyirəm. Sen dünən benim dediğime göre deyirsin. Başka ne olabilir ki? Senin oğlun ailə saxlayan olsaydı elə birincisini saxlayardı da. Mən oğluma haqq kazandırmıram. Ama her bir adamın haqlı, haqsız tarafı var. Ona göre de bir adamı qınamazdan evvel söhbətin əslini bilmək lazımdır. Ay kişi niye başa düşmüşsən? Mən istəmirəm ki, mənim kızım sonradan üstümə qayıtsın. Biz sen kızını ona göre almırıq ki üstüme qaytaraq. Hala, oğlumun yalanlarından gördüm. Təməz, biz seninle bunu dünən danıştık. Yox, eğer sen istəyirsənsə, benim oğlumu yine araştıra bilirsin. İmkan verirsen ki araştıra. İmkan ver, araştırım da. Başa düştüm. Demek sen mədəni surətdə məni qovursan. Abi neyle koyma? Dedim ki, götür koy eləyirəm. Ama tezliklə, ben bu məsələyə bir ad koyacağım. Onda ne ad koysa, xəbər eləyərsən. Yaxşı? Yaxşı. Biz de dilək. Sən gidim gidip bir eğlenceli yer tapaq istemedim. Sesli küylü yer istemiyorum. Dedim tek otura dertleşek. Bizim ne dertimiz var dertleşek? Ama ben seni çok istedim, sen de benim. Sen benim başımın tacısan, ben de sana dertimin alacağım. Ben sikit oldu, değilim. Biraz. Selam. Ne vaxt ayırdı sana? Benim tadınızı kaçıp sensin. Doğrudan mən bu kadar çok istiyorsan. Bunun sağ ol. Niye istemiyorum? Elbette istiyorum. Yoksa anamla dalaşmışsan, beni de kardeşlikten çağırırsın. Yadına sağlık, sen beni açsan da ben sana hiç vaxt atmarım. Anamla axır vaxtlar heç birimiz yola gelmirik. Ben de xətinə deymişim. Ne olur ki? Ülker məsələsinə görə de. Danış görürüm etraflı. Elçin, atana zəngir gör, harada kaldı. Eğerden yarın cevap verir, ben de nigaranım. Biz fikirləşməyə yaxşı olur. Elçin, sən gerek bugün Ülkərlə danışaydın. Atasına da söz vermişsən ki danışacağım. Gerek deyərdim onun her şeyi. Ne bileyim, çok cəhd elədim. Ama cesaretim çatmadı. Nazim, harada kaldın? Yüreğim partlamış diye. Elə mənim de yüreğim partladı, gönder bilirim. Ne dediler ki? Təhməz nişan hakkında danışma. Dedilerle fikirleşmeliyim. Onda böyle çıkır ki kızı bana vermeyecekler. Ben de öyle hissedim. Hiç beni eve de davet edemedim. Kovurmuş kimi küçede danıştı bana. O niye öyle hürmetsizliği eləyib ki? Çünkü oğlumun elədiyi
hərəkətə görə mənə hörmət qoydular. Əgər o kişi kimi hərəkət eləsəydi, biz də onun hörmətsizliyinə kişi kimi cavab verərdik, sözümüzü deyərdik. Daha boynu bükük qayıtmazdıq. Dayı, Elçin çox pis olur. Pis olmana nə dəyişir ki? Adam bugün bir addım atanda sabaha fikirləşməlidir. Fikirləşməlidir ki, o addım onu hansı yola aparır. O yolun axırında nə var, nə olacaq? Deyə belə kör-körana gedəndə gedir başı dəyir daşa. Nəsimi, məni təbrik eləyə bilərsən. Yazın yazıb qutardım. Doğrudan, şükür. Səhərdən bir stəkan çay deşməyəm sənə. Boğazından bir qurtum keçməyir. Boğazımdan heç nə keçmirdi. İndi rahat yiyə bilərəm. Gedim bir şey yiyim. Şükür Allah. Elədiyim bütün pislikləri üzvə vurmağa. Mən nə eləmişəmsə sənə dedim də, qızım. Bilirəm, dediyin hər şey düz imiş. Qızım, bax, mən sənə dedim, sən mənim tək qızımsan, sən mənim öz qızımsan. Mən səndən ayrı qala bilmərəm axı. Heç o biri qızından da ayrı qala bilmirsən. Mən onu illərlə görmürəm. Bəs də anda mənə yalan danışdın. Bacımın kim olduğunu bilirəm. Başa düş, qızım. İllərdə ayrı qalsan da, axırda onu bu evə gətirdin. Amma cəsarətin çatmadı, deyəsən qızımsan. Yazıq ülkəri xadimə kimi bu evdə işlətdin. Sən niyə Nazimi evə çağırmadın ki? Çünki mənim onlara veriləcək qızım yoxdur. Başa düşmədim. Hərini vermisən, indi deyirsən veriləcək qızım yoxdur. Sən onları yaxşı tanımırsan, tanısaydın elə mən deyəm deyərdin də. Zəng elə anasına de ki, nişan zad olmayacaq. Gidəm məşq başlasın, mən xəbər edərsə, yaxşı eləyəm. Yaxşı, əzizim, get. Mənə əzizim demə. Danışdıq axı bunu.
Mənə dedin ki, şəkilləri poz. Ki, Nailədən ayrılam. Niyə nələ yalan danışmışsan? Niyə demirsən ki, Ofeliyaya hər şey demirsən? Nə? Cəmal əsgər, sevdiyin qızı başqasına verirlər. Hadi səsini çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzım oldu, aşığını ver! Sən ona sözlərə mənim qızlarına demirsən. Ala, mən keysirdən anadan olan adamım, ana! Mən bu dünyaya gələndə birinci bıçaq dönmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar. Ayte! Kimisiniz ola, kimi təntəraqla. Özümüzə günahlayırıq, qız qaçırdıqla. Hara deysən dey, bir de o Bentley'ə deymə. Şükürəy, şükür sən, şükür. Az getdi, yetim gesinə deydi. Aytanı qaçırtmışıq. Hardadır? Lıtıq, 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 lıtıq. Qız qaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay, sağ ol, əlisiz.